İyulun 28-də günorta saatlarında Laçın rayon ərazisində yol nəqliyyat hadisəsi baş verib. Müdafiə Nazirliyindən verilən məlumata görə KAMAZ markalı hərbi yük avtomobilinin qəzaya uğraması nəticəsində Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət qulluqçuları Çiğ Çavuş, Zeynallı Coşqun Çingizoğlu və əskər Rəhimli Orxan Elxanoğlu həlak olub. Müdafiə Nazirliyinin rəhbərliyi bədbəxt hadisə nəticəsində həlak olan hərbi qulluqçuların yaxınlarına və əzizlərinə dərin hüzün ilə başsağlığı verir. Faktla əlaqədar cinayət işi başlanılıb və araşdırma aparılır.